Rusiya prezidenti Vladimir Putinin Türkiyə səfərinə çoxdan da hazırlıq gedir. İTV-nin Moskva müxbiri xəbər verir ki, bunu Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. O, Putinin Türkiyə səfərinə hazırlığın təfərrüatlarını açıqlayıb. Ümid edirik ki, səfər hazırlıq işləri bitəndən sonra başlayacaq. Uzun müddətdə hazırlıqlar gedir. Bu, hər iki paytaxta gözlənən səfərdir. Bu baş verərsə, Kazanda Bridge samitində iki prezident arasında təmasların olmasını səbirsizliklə gözləyirik. Lakin ümid edirik ki, belə bir fürsət yaranacaq. Bir qayda olaraq biz prezidentimizin səfərinin bütün təfərrüatlarını açıqlamırıq. Onlar qapalı xarakter daşıyır. İndi də bunu etməyəcəyik, deyə Kremlin sözçüsü vurğulayıb. Qeyd edək ki, Middle East Eye Putinin Türkiyəyə səfər etmək üçün Rusiya qırıcılarının müşayiətini tələb etdiyini yazıb. Nəşrin yazdığına görə, Rusiya prezidenti Türkiyəyə gedərkən təyyarəsinin döyüş təyyarələri ilə müşayiət olunmasını istəyir.